yer çoxdur. Bax bu da Əmirhan pavilyonu deyirlər ha. Mamaoğlun pavilyonu, Saskaxana deyilən yer. Gönəgə şey düzəldiblər. Gözəl vətənimiz, açımımız. Bunu rəngində deyil. Kameradan. Ha? Kameradan da. Kameradan olca. Laçında evə bağlanan, elə çox sürmük var, bizi şey ediblər. Ha da, tuneller nə tuneldir? Bunlar ama bitkiler kaldırdı, o vermeler de istifadə edildi. Heyvan da saxlayıb, çatışın yok, hem koyun var. Yasemen ağacı. Bu da Yasemen ağacıdır. Ha. Onun böyle çiçekler, yerler, kinalar ağaçlarıdır. Şey var. Ha zərəli. Evlər, ama ne gündədir? Gel bu tünelə bax, gör nə var bu tünelə. Eşin olma. Piyanin ya bax, ki. Piyanin ya bax, burada ki. Krişnə, mağara da böyle balaca. Ben de mağaranın içinde çekeyim, bu da piyanin adı. Ben çekeyim, işlendiririm. Ben çekeyim burada, ben çekeyim. He, sen çekeyim.
12 aprel Laçın şəhəri bax belə gözəlləşir. Allah dövlətimizə və xalqımıza kömək olsun. Bu yolda əziyyəti olan hər kəsə can sağlığı arzulayıram. Allah şəhidlərimizə rəhmət eləsin ki, bu dağlar qoynunda yerləşən Laçın bugün günü gündən gözəlləşir.